Ben sana sevirem desem, sana aşıkım, ölürem desem inanarsan mı? Kadrimi bilmesen, halimi görmesen, sonda pişman olarsan, utanarsan mı? Bu eşke bürünüp ben kimi sürünüp sevgimizin alovlarında yanarsan mı? Yoksa taqatim yetmez, dözə bilməzsən, usanarsan mı? Sən mənim ömrüm, həyatım, sən mənim mənəviyyatım, sənlə qurduğum xəyallara icazə versən nə çatım? Sənsiz kəsilir nəfəsim, heç nəyə yoxdur həvəsim, bircə dəfə səsini eşidim,